Ateist olub Allaha gəlmisiniz. Ateistlikdən Allaha gedən yol çətindirmi? Əslində ateistin İslam'a gəlməsi düşündüyünüzdən daha asandır. Çünki ateistlər söhbət əsl ateistdən gedirsə, özünə ateist deyib nəyəsə əsassız şəkildə inanan insandan yox, ateistlər düşünən insanlar olurlar. Həyatda baş verən proseslərdə elmi məqamlara toxuna biləcəyi nöqtələr axtarırlar. Məsələn, insan tanıyıram ki, özünü ateist adlandırır və deyir Allah yoxdur. Soruşsan Allah nə üçün yoxdur, heç bir elmi dəlil gətirə bilməyəcək. Və insanlar tanıyıram ki, Allahın varlığına sidq ürəkdən inanır, amma ondan da soruşsan ki, Allahın varlığını necə isbat edə bilərsən, cavablaya bilməyəcək. Ateist əsl ateistdirsə, fanatçasına nəyəsə inanmır və hər bir şeydə bir dəlil, bir əsas axtarır. Mən də bir ateist kimi o dəlillərə əsaslanaraq Quranı qəbul etmişəm. Əvvəllər Quranın tərcümələrini oxuyurdum və bir çox məntiqsizliklərlə üzləşirdim. Güman edirəm ki, bir çox insan Quranın həqiqətən də Allah yazısı olmasına inanmırsa, günahkar Quran deyil, Quranın tərcümələrindəki xətalardır. O xətalar nə ilə əlaqədardır? Quran 114 surədən ibarətdir. Hər surə en sayda ayələrdən. Və əksər tərcümələr belədir ki, bu birinci ayədir, bu ikinci ayədir. Bu ayənin digər ayəyə aidiyyəti yoxdur. Quranın filan ayəsində filan fikir səsləndirilir, amma bu ayə başqa, o biri ayə başqa. Nəticədə surələr və ayələr arasında bir pərakəndəlik yaranır və məntiq itməyə başlayır. Mən də ateist olduğum müddətdə bu kimi pərakəndə tərcümələrlə üzləşib Qurana, İslam fəlsəfəsinə barmaqarası baxırdım. O ana qədər ki, konseptual, kontekstual tərcümə deyilən bir üsula rast gəldim. Konseptual, kontekstual tərcümə nədir? Lorucasına izah edim. Adi tərcümələrdə bir surə o biri surə ilə, surələrdəki ayələr bir-biri ilə vəhdət təşkil etmir və ayrı-ayrı təqdim olunur. Konseptual tərcümədə isə Fatihə surəsində Quranın anonsu verilir, növbəti surələrdə isə həmin fikirlər vahid bir kontekstin içində açıqlanır. Yəni ki, bir surə digər surənin, bir ayə digər ayənin davamı kimi qəbul olunur. Sanki seriala baxırsınız və birinci serialın anonsuna baxırsınız. Sonra isə hadisələr genişlənməyə başlayır və 30-cu seriya 20-ci seriyanın davamı kimi gəlir. 105-ci seriya ayrı kino kimi deyil, ondan öncəki seriyalara bağlıdır. Və Quranın konseptual, kontekstual izahına rast gəldikdən sonra Allahın bizdən nə istədiyini tam şəkildə anlayırıq. İkinci səbəb, Qurana barmaq arası baxdığımızın səbəbi odur ki, Qurana əsaslanmayan hədislər var. Məsələn, Allah bizdən dua etməyimizi istəyir və hansısa namazı qıla bilmədikdə qəzasını qılırıq. Amma Allah bizdən ən birinci rəhimli olmağımızı istəyir. Bismillahirrahmanirrahim. Rəhimli və mərhəmətli Allahın adı ilə. Bu isə o deməkdir ki, Allah Taala bizdən nümunə götürməyimizi, rəhimli olmağımızı istəyir. Kiminsə qəlbin qırdıqda onun əvəzinə qəzasını niyə yerinə yetirmirik? Və ya Allah bizdən ikinci növbədə bölüşməyimizi istəyir. Elhamdülillahi Rəbb-əl-aləmin. Aləmlərin Rəbbi Allahdır. Aləmlərin Rəbbi Allahdırsa, bu aləmlərdə mövcud olan bütün şeylərin sahibi Allahdır. Heç bir insan özü ilə heç nə aparmır. Ona görə də Allahın bizə bəxş etdiyi istənilən nemətlə pul ola bilər, bilgi ola bilər, hər bir şeylə bölüşmək lazımdır. Amma bugün 50 manat, sabah 40 manat qazandıqda siqaretə, çayçıya, benzinə pul tapdığımız halda bölüşməyi yaddan çıxarırıq. Amma boynumuzda illərlə yığılan o mənəvi borcun qəzasını icra eləmirik. Namaz borc olduğu kimi bölüşmək də borcdur axı. Bəzi hədislərdə zəkatla bağlı fətvalar var. Zəkat 2,5% olmalıdır. Bu rəqəmi kim çıxardıb? Hardan çıxardıb? Niyə 2,4% yox? 2,6% yox, məhz 2,5%-dir. Halbuki Allah Quranda açıq-aşkar buyurur ki, yetimi doyuzdur. Yəni ki, ehtiyacı olanı doyuzduracaq qədər zəkat verilməlidir. Biz isə bugün 50 manat qazanmaqla, onun 2,5%-ni 1 manat 25 qəpik ödəməklə kimisə doyuzdura biləcəyikmi? Bugünün qiymətləri ilə bir insanın doyması ən azından 4-10 manat ətrafında olduğu halda. Soruşurlar, necə oldu ki, ateist olub İslam'a gələ bildiniz? Cavab sadədir.
Quranı konseptual şəkildə dərk etdikdə, istər-istəməz bu yolun vacibliyini dərk edirsən. Kimsə deyir, Quran boş şeydir, lazımasızdır. Gəlin görək, Quranda hansısa bir maddə, müddəa lazımsızdırmı? Valideynlərə hörmətlə yanaşmaq mı lazımsızdır? Əmlakı övladlar arasında ədalətlə bölmək mi lazımsızdır? Yoxsa rəhimli olmaq, qəlb qırmamaq, ehtiyacı olanlara əl tutmaq mı lazımsızdır? Mənim ateist olub, İslam'a gəlişim heç də təsadüfi və ya qeyri-adi deyil. Ateist olmuşam, özü də radikal ateist. Və dindarlarla debata çıxanda onları məntiqlə sıxışdıra bilirdim. Biz ateistlərin əsas güvəndiyimiz məqamlar, Darwin nəzəriyyəsi, Einsteynin nisbilik nəzəriyyəsi, kainatın böyük partlayışdan yaranma nəzəriyyəsi idi. Qurana isə ona görə müraciət edirdim ki, hansısa oponentimlə debata hazır olum. Kimsə mənə Qurandan sitat gətirəndə cavablamağa hazır ola bilim. Günlərin bir günü YouTube'da Oxford'un alimlərinin çıxışına baxırdım. Orada söhbət kainatın böyük partlayışdan yaranmasından gedirdi. Alimlərin dediklərinə görə, diqqət, kainatdan öncə heç bir şey yox idi. Singulyarlıq deyilən bir materiya var idi. Və həmin singulyarlığın kriteriyalarını, atributlarını alimlər bu cür açıqlayırdı. Singulyarlıq, diqqət, tək və vahid şəkildə bir materiya olub. İkinci, singulyarlıq digər materiyalardan bəhrələnməyən müstəqil bir materiyadır. Üçüncü, singulyarlıq kainatın yaranmazdan öncə mövcud olub və hal-hazırda kainat seyrəlmək üzrədir və kainat seyrəldikdən də sonra mövcud olacaq. Və 4. Singulyarlığın misli bərabəri yoxdur. Sanki Allah məni İslam'a yönəldirdi. Həmin günü YouTube'da Qul Huvallahın tərcüməsini dinləyirdim və şok bir hala gəldim. Qul Huvallahu əhəd. Allah tək və vahiddir. Allahu samed. Allahın heç kimə ehtiyacı yoxdur və heç kimdən və heç nədən bəhrələnmir. 3. Ləm yəlid və ləm yulad. Doğmayıb, doğulmayıb. Yəni ki, kainat yaranmazdan öncə mövcud olub və qiyamətdən sonra da mövcud olacaq. 4. Və ləm yəkullahu kufuvan əhəd. Allahın misli bərabəri yoxdur. Əslində sən demə, elmlə İslam eyni fikirləri irəli sürülmüş. Bundan sonra isə Qurana daha ciddi yanaşmağa başladım. Və Quranda Darwinin təkamül nəzəriyyəsinə, Einsteynin nisbilik nəzəriyyəsinə, böyük partlayış nəzəriyyəsinə, demokratiya, kommunizm anlayışına və kainatın canlı olmasına rast gəldim. Hal-hazırda kvant fizikasının alimləri sübut edir ki, kainat canlıdır. Əgər kainat canlıdırsa, canlını cansızdan fərqləndirən səbəblərdən biri şuurdur. Toyuğun, mikrobun, insanın, həşəratın şuuru olduğu kimi, kainat da canlıdır və onu da idarə edən şuur olmalıdır. Bir halda ki, İslam və ateizm eyni müddəalardan danışır, ateist olmağın anlamı nədir? Və bir halda ki, alimlərin 19-cu, 20-ci, 21-ci əsrdə dediklərini Quran 6-cı əsrdə deyibsə, təbii ki, mən daha köhnə mənbələrə yönəlməliydim. Bir halda ki, Qul Huvallah böyük partlayış nəzəriyyəsi ilə üst-üstə düşürsə, bir halda ki, Einstein deyirdi ki, biz 3 ölçülü kainatda yaşayırıq. Yəni bu ölçülər en, uzunluq və hündürlükdən ibarətdir. Amma kainatda elə bir aləmlər mövcuddur ki, orada 4-cü və 5-ci ölçülər var. O da zaman və məkan anlamlarıdır. Və həmin anlama Quran-ı Kərimdə bərzaq deyilən bir anlayışda rast gəlirik. Bir halda ki, Quran-ı Kərimdə bizim qanunvericiliklə uyğun olan müddəalar var. Bir halda ki, Əl-İmran və Ən-Nisə surələrində kommunizm və demokratiya anlayışına rast gəlinir. Bir halda ki, kvant fizikası və İslam kainatı canlı kimi qələmə verirsə, deməli sözün əsl mənasında elm və İslam yanaşı addımdır.